Hazırda ölkəmizdə mövcud vəziyyətlə əlaqədar, məktəblilərin dərsdən tamamilə kənarda qalmaması üçün Təhsil Nazirliyinin tapşırığı ilə teledərslər yayımlanır. Dünya təcrübəsinə nəzər salsaq görərik ki, təhsil səviyyəsi yüksək olan bir çox ölkələrdə təhsil kanalı var. Ancaq bizdə bu təcrübənin yeni olması belə bir sual meydana çıxarır. Məktəblər açıldıqdan sonra da teledərslər davam edə bilərmi? Məsələ ilə bağlı ARB TV-nin Günə Doğru proqramında maraqlı süjet yayımlanıb. Kamran Əsədov, ekspert. Qardaş Türkiyədə bu proses başlayana qədər, yəni orada da tətil elan olunana qədər 6 TV vardır ki, həmin televizorda uşaqlar dərslər və dərslərdəki vacib məqamları müəllimlər izah edirdilər. Bu təcrübə yarandı və mən düşünürəm ki, yay ayları ərzində dərsin davamlılığını, axarlılığını təmin etmək üçün mütləq şəkildə teledərslər davam etdirilməlidir. Elşən Qafarov, ekspert. Teledərslər vəziyyətdən çıxış yolu deyil və hər hansısa bir vəziyyəti düzəltmək iqtidarında deyil. Heç nə etməməkdənsə, nəsə etmək prinsipi ilə baxdıqda, qismən teledərslərin, belə deyək, hardasa bir fəaliyyət kimi, addım kimi dəyərləndirmək olar. Təhsil Nazirliyindən isə bildirildi ki, bu məsələ hadisələrin gedişatına əsasən dəyərləndiriləcək. Lazım gələrsə, qiymətləndirmə aparılıb qərar qəbul ediləcək.